Hər kəsə salam dostlar, Fikirlis kanalına xoş gəldiniz. Mən Avtandil. Bu gün sizə beynimizlə əlaqədar maraqlı faktlar haqqında danışacağıq. Başlayaq. Uşaqlıq və gənclik xatirələri sonradan yaşadıqlarımıza nisbətən daha çox yadda qalır. Bu yaşda beynimizin öyrənmə funksiyası daha güclü olur. Araşdırmalara görə yeni yerlər görmək, yeni yeməklər dadmaq, yeni insanlarla tanış olmaq beynimizin aktivləşməyinə ciddi dərəcədə təsir edir. Beyin və sinir sisteminin sağlamlığını qorumaqda böyük önəm daşıyan B vitamini azlığı depressiya, unutqanlıq və əsəbi olmağa yol açır. Beyin üçün ən ideal yuxu olan gecə yuxusu beyində olan sinir hüceyrələri arasındakı əlaqəni möhkəmləndirir. Araşdırmalara görə səssizlik beynimizdə yeni hüceyrələrin yaranmağına səbəb olur. Gecə yuxusu gündüz öyrəndiklərimizi möhkəmləndirir. Beynin cinsiyyətə görə fərqlilik göstərdiyi mübahisə mövzusudur. Bir araşdırmaya görə qadınların beynində daha çox miqdarda boz maddə olduğu müəyyən olunub. Boz maddənin çox olmağı dil qabiliyyətinin daha güclü olmağı mənasına gəlir. Az yuxu yatmaq beynimizə təsir edib, iradəmizi zəiflədib və reaksiyalarımızın yavaşlamasına səbəb olur. Yağ ürəyimiz üçün ziyan olsa da, beynimiz üçün faydalıdır. Beynimizin yarıdan çoxu yağdan ibarətdir. Bir musiqi aləti çalmaq beynimizin görmə və eşitmə qabiliyyətini eyni vaxtda işləməyinə səbəb olur. Bir alətdə ifadə edərkən sol tərəfin dil və riyaziyyat qabiliyyəti, sağ tərəfin yaradıcılıq qabiliyyəti aktivləşir. Beynimiz bizə ən mükəmməl görüntüyü nümayiş etdirmək üçün hər gün bizə 30-45 dəqiqəlik korluq yaşadır və bizlər bunun fərqində belə olmuruq. Yolda gəzərkən, sanki mən buradan keçmişdim ya da bu anı yaşamışdım dediyimiz vəziyyətlər yəqin ki, hamımızda olub. Dejavü, bir hadisəni daha əvvəl yaşadığımızı düşünməyimizə deyilir. Yəqin ki, çoxumuzun başına gəlib, amma bu bir xəstəlik deyil. Beynimizin funksiyalarındakı xırda bir anomaliyadan irəli gəlir. Dejavü, dejavüdə hadisəni daha əvvəl gördüyümüzü düşündüyümüz halda, dejavü isə qoxuları və səsləri tanımağımızdır və davam edən hadisədə vəziyyətin hara getdiyini təxmini bilməyə deyilir. Dejasanti, bir şeyi daha əvvəl hiss etmə duyğusudur. Mən belə hiss eləmişdim cümləsi, buna misal ola bilər. Beynimiz çox şeyə qadirdir. Vaxtımızı boş şeylərə xərcəməkdənsə, beynimizi bizə daha faydalı, daha vacib olan işlərə yönəldək. Onda daha çox şey qazanarıq. Videomuzu bəyəndinizsə, bəyənmə butonuna basmağı və fikirlərinizi şərhlərdə bildirməyi unutmayın. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun. Hələlik.